menşeli deyildir. Derma mezodermadan əmələ gəlir. Əzəllər mezodermadan əmələ gəlir. Xorda isə endoderma mənşəlidir. İnsanda tək sümük birləşməsi əmələ gətirən sümüklər ümumi skeletin neçə faizini təşkil edirlər? Tək sümüklə falangalardır. 10 dənə yuxarıda, 10 dənə aşağı ətrafda, cəmi 20 dənə sonuncu barmaq falangaları, sonuncu büzdül sümüyü və 4 dənə də sərbəst qabırğamız bir sümük birləşməsi əmələ gətirmişdir. Cəmi elədi 25 dənə. Ümumi sümüklər də deməli aiddir 220-yə. 25-220-nin neçə faizidir? Eləyir 11,36. O da uyğun gəldi D variantına. Ribosomlar verilmiş strukturlardan hansının içərisində rast gəlir? Mitoxondrin içərisində var. Nüvənin içərisində ribosom olmur. Endoplazmatik şəbəkənin də səthindədir. Xloroplastın da yenə içərisində 1,4C variantı. Və sonuncu sualda deyir ki, aşağıdakı əlamətlərdən hansı insana bənzər meymunların digər məməllərə nisbətən insana daha yaxın olduğunu göstərir? Diafragma bütün məməllərdə var, süd vəzləri bütün məməllərdə var. 4 qan qrupunun olması bənzər xüsusiyyətlərimiz arasında idi. Olacaq cavab C variantı.